Ər vaxtınız xeyir dəyərli izləyicilər. Bu gün biz sizinlə kartofdan bir gözəl yemək bişirəcəyik. Çox gözəl, doyurucu və 5 nəfərlik tam bir yeməkdir. Deməli, 5-6 dənə kartofu, kartof doğrayanla birlə, dilim-dilim, çox da nazik olmasın, nə də çox qalın olmasın, gözəl doğrayıb yığırıq qaba. Əlavə edirik qara istiot yumruq 5-6 dənə zirinc o zövqə görədir. Kimi isteyər istiotdu kimi isteyər elə-belə bişirə bilər və kəkli ot əlavə edirik. Ondan sonra 1 çay qaşığı duz əlavə edirik.Duz da istiot da zövqə görədir. Qırmızı bibər və sarı kök əlavə edib gözəl qarışdırırıq. Çox gözəl, çox dadlı bir yeməkdir. Bundan əmin ola bilərsiz. Gözəl qarışdırdıqdan sonra hamsını 2 xorək qaşığı duru yağ əlavə edirik və yenə gözəl qarışdırıb yığırıq. Bişirdiyimiz, peç bişirdiyimiz sobaya. Soba qabını da gözəl yağladıqdan sonra gözəl formaya veririk yığdığımız kartofları yığırıq qəşəng. Video çəkənin bu gün mənim başqadır. Ona görə biraz narahat çəkilib. Düzün sözü əvvəl mən elə bildim kartof ə, azdı, belə yığdım kartofları. Amma kartofum çox olduqdan görə mən yenə tezidən kartofları başqa cür yığmağa məcbur oldum ki, bütün kartoflarım hamısı yerləşsin. Məsləhət görmürəm kartofları üst-üstə yığmağa, heç məsləhət görmürəm. Ə Məsəl üçün kartofları indi mən ı, başqa cür yığacam, ba, belə, sadəcə belə bir balaca. Çünki çox üst-üstə yığsaz, onda kartof yaxşı bişməyəcək və çiy qalacaq. Gördüyünüz kimi yığırıq kartofu və qalan soyunda, təkiri kartofun üstünə və qoyuruq düxovkaya bişməyə. Holland pendrində çörkadan keçirdirik. Və gördüyünüz kimi düf fileni biz dörd künc şəklində doğruyuruq. Doğruyuruq və bişirəcəyik. Sizə bir məsləhət verim dəyərlil izləyicilər, bəziləri bilir, bəziləri bilmir. Əti əgər qur qazda bişirsənsiz, onda ətin kəfi çıxmır. Qızardanda gördüyünüz kimi fileni atıb qabın içinə yağı töküb və qovururuq. Əti qovururuq, soyu çəkildikdən sonra biz həmin ətə ədviyyatlar əlavə edəcəyik ki, dadlı, tamlı bir yemək olsun. Yenə qırmızı bibər, pul bibər deyilir buna. Əlavə etdik, zirinc əlavə etdik. Bu dəfə mən buna qana dənəli istiyod, əlavə etmədim. Duz duzda zövqə görətdim. Yenə bir çay qaşığı duz əlavə etdim. Çünki duzlar müxtəlif olur və elə duz var ki, nə qədər tökürsən yenə də şitdi. Və kəkli otu əlavə elədim. Daha doğrusu ət otu əlavə elədim. Və ağzını örtüb qoyuruq bişməyə. Gördüyünüz kimi otu duzu əlavə etdikdən sonra yenə də bir balaca filə su çıxardı və onu qəşəng qovururuq, tam suyu çəkiləcək. Suyu çəkildikdən sonra isə biz kub şəklində doğramış pomidor, məndə buzdiqda var deyə, qışda qışlıq üçün yığanda məndə buzdiqda var deyə doğradım. Sizdə yoxdusa təzə pomidorda istifadə edə bilərsiniz və bibər. Məndə yenə buzdiqdə idi bibər. Bibər də əlavə edədi. Və siz istəsəz təzə bibərdən istifadə edə bilərsiz. O, əlbəttə ki, söğükdən aslıdır və buzdolabında olub-olmamağından aslıdır. Gördüyünüz kimi bişdi. Ki çox gözəl rəngi var və kartofumuz da gördüyümüz kimi bişib. Həmin bi necə piştiyini kartof əlbəttə ki, çox xanımlar bilir, sadəcə ya çəngəllə və ya bıçaqla batırıb bişıb-bişmədiyini öyrənə bilərsiniz. Və bişirdiyimiz həmin o əti yayırıq kartofun üstünə. Sadəcə yayanda elə yayın ki, kartofun bir cərgəsi kənarlardan aralı qalsın. Onda həm görünüşü gözəl olur, həm də yaxşı bişir. Bir qoray qaşığı tomatı götürürəm və üzərinə Yarım stəkan su əlavə edirəm və pomidoru qəşəng soyun içində həll edirəm. Həll etdikdən sonra isə əlavə edirəm həmin bu yəməyin üzərinə. Yəməyin üzərinə həll eləyəndən sonra qoyuruq yenə sobanın içinə və 5-10 dəqiqə qalır sobanın içində. Ta ki soyu çəkilənəcək. və suyu çəkiləndən sonra çəkilmiş çörkdən çək, çəkdiyimiz pendiri əlavə edirik. Çörkdən çəkilmiş pendiri əlavə edirik və yenə də 5 dəqiqə pendir ərsün deyə qoyuruq yenə sobbaya və pendir əriyəndən sonra təyid eləcəyik masaya. Və buyurun, yemək hazırdır. Çox dadlı, çox gözəl bir yeməy idi, çox tamlı bir yemək idi. Nuş olsun.